İsə Xağlar Dostunda Laçın Ticarət Mərkəzinin düz soluna Natural Aptekin yaxınlığında gördüyünüz bu Abad məhəllə, Abad binada 9 mərtəbəli 2 ev layihəli binanın 4-cü mərtəbəsində qanuni üç otaqlı mənzil çıxıb satışa. İndi isə keçid elə mənzilin daxili ilə tanış olaq. Müştərilər, mənzilimizin daxilindəyik. Bura mənzilimizin daxilidir. Gördüyünüz kimi giriş hissəsidir. Bura isə mənzilimizin giriş qapısıdır. İndi isə keçid elə mənzilimizin qonaq otağına. Bura qonaq otağıdır. Gördüyünüz kimi tam təmirli mənzildir. Ölçüsü çox genişdir. Burada isə mənzərə birbaşa Laçın Ticarət Mərkəzinə baxır. Gördüyünüz kimi skvaznoy mənzildir. İndi isə keçid edirik mənzilimizin yataq otağına. Bura isə yataq otağıdır, balkonla arası açılıbdır. Bütün otaqlarda radiatorlar var, istilik sistemi kombidir, su, qaz, işıq daimidir. Sənədlər qaydasındadır. Sənəd kupçadır. Dövlət ipotekasına tam yararlıdır. Burası növbəti yataq otağıdır. İndi isə keçid edirik mənzilimizin mətbəx hissəsinə. Gördüyünüz kimi mətbəx mebeli tavana kimi quraşdırılıbdır. Bütün aksesuarlar quraşdırılıb. Bura isə kombisidir. Gördüyünüz kimi bütün otaqlarda radiatorlar var. Xağlar Dostu metrosuna cəmi 2 dəqiqəlik piyada məsafədə yerləşir. Bura isə mənzilimizin sanitar qovşağıdır. Bura isə hamam otağıdır. Gördüyünüz kimi razdelnidir. 9 mərtəbəli 2 ev layihəli binanın 4-cü mərtəbəsində qanuni 3 otaqlı mənzildir. Əlavə məlumat üçün səhifədəki nömrə ilə əlaqə saxlayın. Sağ olun, gələn görüşlərə qədər.